arzusundasınız, toyunuzun ideal keçməsini istəyirsiniz, İdeal Saray sizlərə 600 nəfərlik geniş, rahat, işıqlı VIP və 250 nəfərlik kiçik zalını təqdim edir. Burada kranla çəkiliş, ən geniş foye və foyedə barmenlər tərəfindən müxtəlif içkilər təqdim olunur. 2000 kvadrat metrlik avtodayanacaq və zala liftlə birbaşa qalxmaq isə sizin rahatlığınız üçündür. İdeal Saray, ideal toyların ünvanı. Ünvan Şərifzadə küçəsi 196, Günəş Petrolla üzbəyüz. Telefonlar 012-434-5757, 050 və 055-213-7075, 055-212-29-29.